Yaxşı. Paint grafik redaktorudur. Hansı şirkətə məxsusdur Paint grafik redaktor? Microsoft şirkətinə. Ən sadə grafik redaktordur Paint grafik redaktor. Deməli bu gördüyünüz interfeys həmin Paint grafik redaktorun interfeysidir. Bunu açmaq üçün daxil oluruq Start All Programs. O standart proqram olduğu üçün yerləşir harda? Accessories-in içində. Burada Paint proqramı. Bu. Vursaq, yəni Paint proqramı yüklənəcək. Bu gördüyünüz Paint proqramıdır. 2 dənə lent tabı var. Bir də fayl menüsü var. Fayl menüsü. Elə buradan başlayaq ən birinci. New, yəni yeni sənəd yaratmaq üçündür. Yəni hal-hazırda burada yazmışıqsa new vuran kimi yəni onu yaddaşa verməliyik və yaxud da yaddaşa vermədən təmiz silib başqa bir dənə ağ bir vərəq üzərində təzədən işləyə bilərik. Open, yəni yaddaşda olan hansı bir şəkil açıb onun üzərində işləməkdir. Save, hal-hazırda bir şəkil çəkmişiksə onu yaddaşa verməkdir, elə öz adıyla. Save as, başqa adla, başqa yerdə tipini dəyişdirməklə yada vermək, yaddaşa verməkdir. Print, çapa göndərmək üçündür. Scannerdən bir şəkili skan eləyib, bura atıb onun üzərində işləmək üçündür. Mail ilə göndərmək üçün. Bu isə həmin şəkili, düzəltdiyin şəkili fon şəklinə qoymaq üçündür, yəni ekrana. Bu, həmin şəklin xüsusiyyətləri, Paint haqqında məlumat, bir də proqramdan çıxış düyməsidir. Hansı ki, bu ikisində eyni olan. Sonra, əvvəl yuxarıdakı görünüşlərdən danışaq. Bu, yuxarı adlanırdı başlıq sətri, bu hamısında belə idi. Başlıq sətri, idarə etmə düymələri, minimum kiçiltmə. Buna deyirdik bərpa etmə düyməsi, əvvəlki ölçüsündən bərpa etmək. Yəni, bunun əvvəlki ölçüsü balaca da ola bilər, böyük də ola bilər, yəni konkret bir ölçüsü olmaya bilər. Amma biz bu görünüşə deyirik bunun əvvəlki ölçüsü, yəni adətən bu balaca formadadır. Amma buna əvvəlki ölçüsü demirik. Düzdür, ola bilər açanda tam ekran açılsın, amma ona biz tam ekran deyirik, yəni maximize, maksimum ekranı tutsun. İndi kiçik vəziyyətdə onda bu düymə dəyişir, onun üzərində saxlayaq. Biz o düyməni vurarıqsa, tam ekran boyunca Paint proqramımız açılar. Bu X düyməsi isə, yəni proqramımızı bağlamaq düyməsidir. Buradakı olan bu Paint-in öz logosu isə, biraz ona yaxından baxaq. Paint-in öz logosu isə, onun üzərində bir daha vuranda yenə həmənki düymələr açılır. Restore, yəni əvvəlki vəziyyətini bərpa eləmək. Move, hərəkət elətdirmək pəncərəni, size, ölçüsünü dəyişdirmək, minimum kiçiltmək, maksimum böyütmək, bir də bağlamaq. Üzərində iki dəfə vursaq da bu proqram pəncərəsi bağlanacaq təmiz. Bu da cəld müraciət panelidir. Yaddaşa vermək, əvvəlki vəziyyətinə qaytarmaq, undo, bir addım geri, bir addım irəli. Ctrl Z, Ctrl Y, qısa yol düymələri. Bu da yenə ora hansısa bir menü çatışmırsa menü əlavə eləmək üçündür. Həmin bu cəld müraciət panelini ribbondan aşağıda yerləşdirmək üçündür. Menü buradan aşağı düşdü. Yenidən yuxarı qaldırsaq, yenidən də yuxarı qaldıra bilərik. Sonra burada minimize ribbon var, yəni bu ribbonu minimum kiçiltmək. Yadınıza gəlirsə, Word-də burada belə üçbucaq kimi bir işarə var idi. Biz onu vururduq, ribbon gizlədilirdi. Burada amma bax burada yerləşir. Minimize ribbon. Vursaq, ribbon kiçiləcək. Açmaq istəyirsə, elə üzərində iki dəfə vurmaqla tam boyunca aça bilərik. Bir dəfə vursaydıq amma o vəziyyətdə açılıb, təzən biz işçi sahəyə qayıdanda yenidən itəcəkdi. Amma üzərində iki dəfə vurmaqla yəni, onu tam şəkildə həmişə görsənməyini təmin edə bilər. Yəni, burada yenidən nə qədər vursaq da o itməyəcək. Bu. Bəli, cəld müraciət paneli. Yox, bax bura, elə burdan bura əlavə eləmək üçündür. Yəni, burada tutaq ki, save var, bir addım geri, bir addım irəli var. Biz, məsələn, open-i də uğratmaq istəyirsə, bax bura open düyməsini əlavə eləyə bilək. Götürək open-i. Sonra, bu da Paint proqramının özüdür. Bir də proqram təzə açılanda belə untitled deyilən bir ad verir bizim sənədimizə. Bu Word-də zədədə bilirdik, Document 1 idi Word-də, Excel-də Book 1, PowerPoint-də də Presentation 1.
Access'te de database 1. Yaxşı. Başladık home menüsünden. Burada da yine grupların adları var. Clipboard, Image, Tools, Shapes. Bir de Colors. En birinci Clipboard grupudur. Onun için de Word'dan, Excel'dan bildiğimiz kimi yine şeklin hansısa bir hissəsini kəsmək, kopyalamaq ve yapıştırmaq düymələri var. So, Image'de seçmək, hər hansı bir hissəsini seçmək. İndi biz bir şəkil əlavə edib onun bir hansı bir hissəsini seçərik. Crop, kəsmək, həmin seçilmiş hissəni. Ölçülərini dəyişmək, resize. Bir də əymək buradan. Bir də şəkili fırlatmaq. İndi buradan bir dənə belə xətt çəkək. Yəni bir anazından bir şəkil kimi nəsə bir şey olsun. Bunu belə seçirəm. Seçdiyim hissəni başlayıram hərəkət elətdirməyə. Yəni şəkilin yerini dəyişə bilərəm mən. Yəni şəkilin bu hissəsini götürüb bu hissəyə gətirə bilərəm, o hissəsini gətirib bu hissəyə qoya bilərəm. Yəni bunların yerini dəyişə bilərəm. Crop ancaq bu seçilmiş hissənin qalmasını təmin edir, digər hissələrin yəni kəsib atacaq. Yəni bu telefonlarda da var. Məsələn hansısa bir şəkil zad qoyanda profilə şəkil və ya uzundursa və ya enlidirsə biz onu kəsirik kənarlarını, yəni crop eləyirik. Yəni crop düyməsini vursaq düz ancaq mənim seçdiyim hissə qaldı. Bir də var resize, bunun zoomunu uzaqlaşdıraq. Bunu vursaq belə bir pəncərə açılır. Bizim şəklin ölçüləri piksel olaraq 1532-nin 822-yədir. Piksel olaraq ölçüləri də azaldıb artıra bilərik. Biri enidir, biri hündürlüyüdür. Bir də faizlə. Tutaq ki, 100-ün 100%-dir hər ikisi. Məsələn, istəyirəm ki, bu tərəfi 150% olsun. Yəni 150 yazıb dəyişəcəm. Faizlə, piksellə, enini, uzunluğunu buradan dəyişə bilərik. So, burada əymək var, şəkili əymək. İndi bir dənə ona baxaq. Yəni şəkili kiçildim biraz. Bir dənə buradan xətt çəkək, bir iki dənə. Baxa görək, bu kiçiltmək, əymək daha doğrusu funksiyası necə işləyir. Daxil olaraq buradan, məsələn, bu istiqamətdə 45 dərəcə əyilməyini istəyirik. OK düyməsini vururuq. Baş şəklimiz 45 dərəcə belə əyildi. Yəni, şəklimizi fırlatma da, yəni fırlatmaq başqa bir şeydir. İndi baxın, mən indi 90 dərəcə sağa fırladacam. Yəni, o baxacaqsınız ki, tamamilə fərqli, tam başqa bir şeydir. Yəni, bu fırlatmaqdır. Bir də baş şəkli götürüb belə əysin. Siz onu bir dənə real bir şəkil üzərindən baxaq. Buradan gələk, open eləsək. Təzə şəkil əlavə edəndə bu köhnə şəklin yaddaşa verilib-verilməməyini soruşur. Tutaq ki, don't save desə, yəni istəmirik yaddaşa verilməyini. İndi əyməyə baxaq, bir də fırlatmağa baxaq. Məsələn, bunu 45 dərəcə əysək, 45 dərəcə, ok. Yəni, bu belə əyilməkdir. Yəni, bu fırlatmaq deyil. Əyməyin dərəcələri mənfi 90-la, mənfi 89-la, müsbət 89 dərəcə arasındadır. Yəni, biz bunu 90 dərəcə isə bu bir dənə düz xətt boyunca olacaq. Yəni, bir dənə adi xətt olacaq. O qədər əyəcəyik ki, bunu, o olacaq, bəli, bir dənə xətt. Ona görə bucaqları var konkret olaraq bunun. Konkret olaraq bucaqları var bu əyməyin. Buradan daxil olaq yenə. Məsələn, bir dənə geri qaytarım. Ctrl Z edək. Burada mən 90 yazıb OK düyməsini sıxmaq istəsək. Bu bizə bəli, belə bir səhvi göstərir ki, yəni mənfi 89 ilə müsbət 89 arasında ola bilər. Amma rotate 90 dərəcə fırlada bilərik bunu. Bir də 90 dərəcə, bir də 90 dərəcə. Sola doğru fırlada bilərik. 180 dərəcə fırlada bilərik. Bir də güzgü effekti kimi. Məsələn, bir də şəkili yadda saxlayın siz burada. Məsələn, bu uzaqdakı bu şəkili görürsünüz. İndi onun güzgü kimi bəli, bu tərəfə çevirə bilərik. Baxın, indi bu tərəfdədir. Və yaxud da belə aşağı yuxarı formada belə fırlada bilər. Yəni bu şəkillərin adları həmişə eyni simvollarla bu menyuların adları yox. Sənin Paint proqramın, yəni Windows əməliyyat sisteminin rus dilindədirsə, rus dilində verəcək. Hə, suallar. Hə, suallar həm rus, həm ingilis versiyasında olacaq. Yəni, məsələn, bu da yəni cəsarət, bəyin cəsarət. O, mən o pəncərə şəkil verdim, pəncərə nə üçündür?
Bizim qardan bağlı dilini öyrənəcəksə ingilis. Onu deyirəm də həm rus, həm ingilis. Yəni cəhəl üçün. Bəli, burada ki, məsələn, brushdır, nədir? Orada kist yazacaq sizin üçün. Nə aid olur. Yaxşı. Bunu indi 180 dərəcə fırladaq, əvvəlki vəziyyətinə qaytaraq. Sonra keçirik tools, yəni alətlər. Burada 6 dənə belə alət var. Biz onlardan istifadə edəyək. Birincisi karandaşdır, yəni adi yazı yazmaq üçündür. Onun buradan size var, qalınlığını biraz qalınlaşdırıb, biraz qalın xətlərlə yaza bilərik. Sonra burada belə bir fill with color deyilən bir alət var. O hansısa bir hissəni yəni belə eləyək. Burada şəkli ümumiyyətlə silək buradan. Bir dənə belə yumru və buradan da bir dənə belə bir şey eləyək. Tamam. Bax görək rənglə doldurmaq aləti necə işləyir. Bir dənə qırmızı rəng seçək ki, onun effektini görə bilək. Bu necə işləyir? Bunu hansısa bir hissədə vursa, o baxacaq ki, onun əgər buraları eyni rəngdədirsə, götürüb hamısını eyni rənglə rəngləyəcək. İndi burada bir dənə sıxaq bunu. Və mən bunu burada boş yerdə sıxdım. Baxır ki, bunun buraları da əvvəl mən yəni sıxdığım yerlə eyni rəngdədir deyənə, götür onların hamısını eyni rənglə rəngləyir. Məsələn, bir dənə yaşıl rəng seçək. Gələk bu mərkəzdə. Yəni bunun içi hər tərəfi eyni rəngdədir də. Sərhədləri yəni tanıyır. Məsələn, gəlir qara xəttə kimi çatır. Görürəm, bunun kodu dəyişdi. Yəni ağ rəngdən qara rəngə keçdi. Ona görə digər hissələri yox, ancaq eyni rəngli, bir-birinə yaxın olan rəngləri rəngləyir. Məsələn, buna da bir dənə sarı rəng seçək. Bunun da içini başqa rənglə rəngləyə bilərik. Ona görə buna doldurmaq deyir. Yəni rənglə doldurmaq. A nədir? Mətn qutusu əlavə eləmək. Məsələn, bir mətn qutusu əlavə edirik. İçinə məsələn yaza bilərik master. Son seçdiyimiz rəng sarı rəngi olduğu üçün bizim də burada yazdığımız rəng sarı rəngdir. Sonra bunu yazandan sonra istədiyimiz yerə aparıb qoya bilərik həmin o yazını istədiyimiz yerə. Sadəcə olaraq bunu indi hal-hazırda bu çərçivəni siz də görürsünüz. Ya mən bu dəqiqə burada redaktə edə bilərəm. Tutaq ki master yazmaq istəmirdik, tutaq ki school yazmaq istəyirdik. Aydındır, redaktə edə bilər. Amma bir dənə kənarda vursaq, kənarda vurduqsa bu yazı yapışdı bu şəklin üzərinə. Də indi istəyirəm ki bunu tutaq ki yarımçıq qalmışdı, arxasını yazım və yaxud da silim təzədən master school yazım. O mümkün deyil. Yəni bu yazı yapışdı şəklin üzərinə. Da mətn kimi tanımır bunu. Elə şəkil kimi görür. Sonra keçdik pozana. Bir də burada iki dənə rəng var. Pozana keçməmişdən qabaq onlardan danışım. Bu rəng 1, rəng 2. Rəng 1 bizim karandaşın rəngidir. Yəni biz hal-hazırda burada karandaşla yazsaq sarı rəngdə yazacaq. Yəni çünki burada sarı rəng seçilir. Hal-hazırda da mən burada hansısa bir başqa rəng seçsəm, o rəng, o color 1-in rəngi dəyişəcək. Və mən yazanda həmin rəngdə yazacağam. Yəni biri var karandaşın və yaxud da bu rənglə doldurmağın rəngi. Bir də var pozanın rəngi. Buna deyirik arxa fonun rəngi. Məsələn bu color 2-dir, yəni ağ rəngdədir. İndi pozanı mən götürüb buranı biraz böyük eləyək bunu. Buranı mən pozmağa çalışsam, görürsüz, yəni fonu ağardır. Amma sən belə bir şey də edə bilərsən ki, mən pozduqca mən istəmirəm bu ağ rəngə boyansın, tutaq ki qara rəngə boyansın. Yəni pozduqca qara olsun. Onda bu color 2-ni seçib buradan qara rəng seçsəz, gəl bunu pozmağa başlasaz, bu görürsüz qara rəngdə pozur. Bəli, bu pozanın rəngidir. Görürsüz, üstündə saxlayanda nə yazır? Background color. Yəni fonun rəngi. Yəni biz buradan pozanda pozanı seçib pozuruqsa, yəni qara rəngdə pozacaq. Yəni bəlkə fon rəngin sənin qaraydır, onun üstünə şəkil çəkimsən pozanda istəyirsən elə qara çıxsın üzə. Əgər elə istəyirsənsə color 2-ni qara rəngdə seçə bilərsən. Bir də mouse-un düymələri var. Sol düymə, sağ düymə. Biz karandaşla yazan zaman, tutaq ki bu göy rəngidir. Yazan zaman bir də pozanı seçib pozmaq istəmirsinizsə, sağ düyməni sıxıb da poza bilərsiniz. Məsələn, gəlin bunu bir dənə color 2-ni ağ rəng edirək, yəni pozan effektini görə bilək. Mən tutaq ki bu karandaşla yazıram sol düyməsi ilə mouse-un. Sağ düyməsi ilə də poza bilərəm. Aydındır? Sol düymə ilə yazıb sağ düymə ilə də poza bilərəm. Da pozanı seçməmiş. Pozanı seçmədən sağ düymə ilə yazıb sol düymə ilə də poza bilərik. Testlərdə belə sual düşür ki, mouse-un sağ düyməsi nədir?
nə funksiyasını oynayır? Deyəcək ki, fon rəngi. Ekranın fon rəngi. Bəli, solla adi karandaş seçmişəm. 10-cu karandaş alətini dəyişmirəm. Solla yazıram, sağla da silirəm. Elə bir pozanı seçib silmişəm. Yəni pozanı seçək, solla pozanı silək, heç bir fərqi yoxdur. Sonra burada belə pick color var. Yəni rəng seçici. Biz bunu aləti seçməklə, tutaq ki, burada bir dənə rəng var. Məsələn bu sarı rəng. Onu biz bu palitrada axtara-axtara tapa bilmirik. Yəni konkret o istədiyimiz rəngi ala bilmirik. Onda burada pick color-la bu göy rəngə fikir verin, göy rəngə. Mən burada bu aləti seçirəm. Gəlib burada sarı rəngin üzərinə vururam və mənim rəng birim həmin rəngə boyanır. Yəni artıq mənim karandaşım sarı rəngdə, yəni bunun rəngində yazacaq. Yəni bunun üstünə yazıram, heç bir şey hiss eləmirik, çünki eyni rəngdədir onlar. Aydındır? Rəng seçici deyirlər buna, alət kimi rəng seçici. Sonra bir də lupa var. Bunun vasitəsilə də biz şəkillərimizi yaxınlaşdırıb uzaqlaşdıra bilərik. Baxın, indi mən belə bir alətdir. Yaxınlaşdırmaq istəyirsənsə, belə yaxınlaşdıra bilərsən. Siz bir dənə bura diqqətlə fikir versəz, mən bunu yaxınlaşdırdıqca burada faiz artır. Gəlin elə buna baxmışkən görək bunun minimum, maksimum faizləri nə qədərdir? 800% maksimum, 12,5 isə minimum faizdir. 800, 12,5. Sonra yenə burada şəkili seçək. Delete düyməsini vurar. Ctrl A-la seçib delete düyməsini vururuq. Bütün nə şəkil varsa hamısı silinib gedəcək. Biraz bunun miqyasını artıraq. Və burada brush, yəni fırçalar var. Cürbəcür fırçalar var. İndi istəyirəm olan hər birinə baxaq. Effektləri fərqlidir sadəcə olaraq. Məsələn bu qırmızı rəng seçək effektin yaxşı görmək üçün. Buradan ən birincisini seçib, ən böyük ölçü götürürük. Bu, sadəcə olaraq, adi belə bir xətt çəkir. Yəni, digər effektləri görəndə görəcəksiniz. Burada fikir verirsinizsə, biraz yaxınlaşdırım onu. Belə bir dənə xətt qoyub, uzun. O, belə mətnizə oxuyanda vurğu rəngi, yəni highlight color flamasterlar olur, belə ucu, belə uzun formada. Yəni, onu biz uzun da çəkə bilərik. Biraz belə tutub nazik də çəkə bilərik və bu onun rolunu oynayır. Və belə çəkirsən uzun yazır, amma belə eləyirsən nazik yazır. Ya flamaster kimi. Yəni lent kimi yazır da bu. Bu da onun istiqamətinin başqa formada olanıdır. Bu belə. Bax, yazıda qalmışsa bəli bunun əksi formasında idi. Belə lent formasında o belə yaza bilərsiniz. Yaxşı. Sonra belə divara zada yazı yazırlar, belə püskürtmə yolu ilə. Bəli, bununla da belə püskürtüb yazı yaza bilərsiniz. Ya nəyəsə içini rəngləyə bilərsiniz hansısa bir rənglə. Sonra burada rəng var, bunu da miqyasını kisildim. Və bunu fikir versiniz, yağlı boya kimi yazır. Baxın, biraz iz bıraxır bu belə. Bir də görürsən ki, biraz yazandan sonra itir. Çünki bu o imeni o effekti veriblər ki, bunu batırıb belə yazırlar da yağlı boya ilə. O da daimi yazmıraq, yəni flamaster kimi, yəni elə bir sonsuz deyil də. Yəni batırdın, yazdın, biraz yazandan sonra yəni bu qutarır, yenidən yəni bunu batırmaq lazımdır. Və bu da o effekti veriblər. Yəni bunu biraz belə yazandan sonra bu bunun elbəki yağı qutaracaq. Müddət olur. Nəfsə bitdi bax burada artıq. Və özü dayanır. Ya, elə bir effekt veriblər. Sonra bu isə, biraz aşağıdan çəkim. Və görürsünüz, belə formada yazır, yazıları. O belə bir formada. Ya, nəsə bir xətt qoyuram. Sonra burada başqa effektlər var. Ha, bu üstündən başına bir də keçəndə təzədən rəngi qaralır. Bu flamaster kimidir, bəli. Sonra biraz kənara çəkək, o bir sürü düymələri də baxaq. Karandaş formasında, yəni o nəyəsə içində onu rəngləyirik. Bir yeri belə çox rəngləyəndə qırmızı rəngə boyanır. Belə bir şey. Gəl.
Bir de bu da yağlı boya formasındadır böyle. Bu da yani yazdıqca güzel rəngi biraz getdikcə açılacaq. Bu da bak bitəcək. Güzel ağarır artıq rəngi. Burada da bitdi artıq. Bu da yağlı boya kimi. Brushdan cür bəzir fırçalarımız var. Nəyisi için rəngləyəndə, eləyəndə, şəkil çəkəndə bunlardan istifadə edə bilərik. Sonra biraz miqyasını kisildim. Baxırıq. Avtofiqurlar var burada uşaqlar. Bunların bəzilərinin adlarını yadda saxlamaq lazımdır. Çünki sual düşür ki, hansı formada fiqur yoxdur. Bu, məsələn, düz xət formasında var, elips formasında var, əyri xət formasında var, düz buzaqlı formasında. Düz buzaqlıdır, amma küncləri dairəvi düz buzaqlıdır. Çox buzaqlı, üç buzaqlı, söyləyəm, dörd buzaqlı, ox işarəsi, ulduz işarəsi, şimşək, bir də belə ürək formasında. Bir dənə özümüz avtofiqur əlavə eləyək, məsələn, bir dənə ürək əlavə eləyək. Bir yaxşı burada dediyimiz rənglər burada da önəmlidir. Baxaq görək bu color 2 burada nəyin rəngidir? Color 1 nəyin rəngidir? Bu qırmızı rəng bunun kənar xətlərinin rəngidir. Qırmızı rəng, yəni color 1. Bu ağ rəng isə, yəni color 2 isə bunun içinin rəngidir. Biz bunun rənginin, içinin rəngini dəyişmək istəyiriksə, yəni içi istəyirik ki, başqa rəngdə olsun. Əvvəlcə buradan color'ın rəngini tutaq ki, belə bir sarı rəngdə eləmək istəyirik. Yəni, rəngi seçəndən sonra gəlib burada fill, yəni doldurmaq. Bu, əvvəllər aktiv olmur. Ancaq avtofiqur əlavə eləyəndə aktivləşir bu düymələr. Fill düyməsinə daxil oluruq. Bax, burada desək ki, həmin rənglə onu doldursun onun içini tam şəkildə. Onda onun içini bizim seçdiyimiz bu iki rəngi ilə dolduracaq. Və yaxud da bir yaxşı o rəngləmə formaları var idi, brush-ın növləri var idi. O növlərlə də belə rəngləyə bilər. Aydındır. Tutaq ki, birinci yoxdur ümumiyyətlə. Yəni, o rəngdə yoxdur. Sonra kənarının rəngi qırmızıdır. Biz buradan qırmızı seçmişik. Oradan da outline-a daxil olub, onu da həmin o effektlərdən verə bilərik ki, o effektlərdən istifadə olunsun. Yaxşı. Sonra burada shapes idi. Sonra keçirik size-a. Bu hansı ki biz karandaşla çəkirik və yaxud da pozanla pozuruq. Onların xəttinin qalınlığıdır. Bu rəng 1, rəng 2-ni də bildik. Bu da həmin paletradır. Biz üzərində vurub seçirik paletranı. Bir də edit colors deyilən düymə var burada. Onu vururuq, belə bir pəncərə açılır. Bu pəncərə vasitəsilə biz bu paletradakı rəngləri dəyişə bilərik. Yəni, mən bu rənglərdən tutaq ki, istifadə eləmirəm heç. Mən başqa paletradan istifadə edirəm. Onda özümüz istədiyimiz koda uyğun. Burada RGB yadıza gəlirsə belə bir paletra var idi. Onların koduna uyğun. İstədiyin rəngi, ilə bilsən kodunu yaz, həmin rəngi alınsın. İstəyirsən buradan özün, həm seçdiyin rəngləri seçdiksən, burada bir qutunun içində də göstərir həmin rəngi bizə. İstədiyimiz rəngi alandan sonra hətta onun belə parlaqlığını da artırıb azalda bilərik. Bu öz rəng qutumuza Add to Custom Colors düyməsi vasitəsilə öz rəng qutumuza da əlavə eləyə bilərik. İndi gəlin, baxaq görək, bu RGB-dəki bu rənglər nə olarsa hansı rəng alınır. Bu önəmlidir, burada diqqətlə qulaq asın. Bəli, ondan sual düşə bilər. Uşaqlar, hamısının 255 olduğu rəng nə rəngdir? Bəli, bu yox. Buradan görürük, ağ rəngdir. Uşaqlar həmişə onu qarışdırır. Elə bir 255 yəqin ki, hər rəngdən var, bu qara rəng deməkdir. Amma tərsinəsidir. Hamısının 255 olduğu rəng ağ rəngdir. Bəli, RGB-də demişdi ki, maksimum 255 rəqəmi yaza bilərik. Yəni, 0 da yaza bilərikdir, say olaraq 256 olur. Say olaraq 256 olur. 0 yaza bilərik deyənə. Say olaraq 256 olur. Deməli, hamısının 255 olduğu rəng ağ rəngdir. Gəlin görək, hamısının 0 olduğu rəng nə rəngidir? Bunu aşağı doğru seçirəm. Bəli, hamısının 0 olduğu rəng qara rəngdir. Hamısının 0 olduğu rəng, yəni 3 dənə 0-dırsa. Bu redin kodunu dəyişirəm. 3 dənə 0-dır. Təkcə onu eləyirəm 255. Sizdə nə rəng olacaq? Bəli, 255 qoyuram. Çünki red-i maksimum eləyirəm, green-lə blue-nu minimum eləyirəm. Yəni, ümumiyyətlə, yoxdur. Yəni, nə yaşıl yoxdur, nə mavi yoxdur. Ancaq qırmızı var 255 çalarda.
Görürsünüz kırmızı renk var. Burada görüyor hemen effekti. İnce bunu 0 eləyirəm. Green'i 255 eləyirəm. Bəli, bu yaxşılı renk verəcək. Bunu 0 eləyək. Aşağıdakını 255 eləyək. Onda da bax, belə bir göy rəngi verəcək. 255 yox, tutaq ki 120 eləyək. Hə, onu verməz bizə. O qədər rəng var. O da göy rəngdir. İndi göyün hansı çalardı, onun cavabı nə yazacaq? Və bu da göy rəngdir. Hə, bunlardan bu 4 dənədən 5 dənə oldu amma 5 dənədən birini verə bilər. Ağ, qara, qırmızı, yaşıl, bir də mavi. Deməli biz bildik ki buradan qoymam mətn qutusu əlavə edeyim bura. Buradan yazaq. Deməli 255 0 0 olarsa bu qırmızı rəngdir. Sonra 0 255 0 olarsa bu oldu. Green yani yaşıl. 0 0 255 olarsa bu da oldu mavi. İnşallah birden olur ki həmin bu rəngləri 16'lıq say sisteminde verir. Bu tərəfə keçin belə. Yani bunun kalorini ağ eləyək, sonra böyütək. Şey, sarı olmasın. İndi baxaq görək. Hə, 16'lıq say sistemini. Deməli bula bildik nə nəyin kodudur. İndi gəlin qabağından yazaq görək. Bunu 16'lıq say sisteminə necə verər? Əvvəlcə onu deyim ki, hər bir kodun qabağında diyez işarəsi qoyur. Hər kodun qabağında diyez işarəsi qoyur. Bu həmişə olacaq. 255-i biz 10'luq say sistemindən 16'lıq say sisteminə keçsək, uşaqlar 2 dənə F eləyir. 2 dənə F. Sonra burada bir dənə 0-ın yerinə 2 dənə 0 yazır. Digər 0-ın da yerinə 2 dənə 0 yazır. Bu kodu qoyursa qabağımıza ki, bu nə rəngdir? Deyəcəyik. Rəhman. Bu kırmızıdır. Bu kırmızı. Kırmızı. Niye yaşıl için? Ha, birinci yanı kırmızı. R, C, B. Sonra şuraya aşağı. Yine diyez işareti koyacak. 2 tane 0, 2 tane F, 2 tane 0. Bu diyez ne rengi? Diyez yaşıl. Sonra diyez işareti 0, 0, 0, 0, F, F. Dese bu ne rengi? Diyez 2, mavi. Hamısını 6 tane 0 verse qara, bəli, qara. 6 dənə F versə ağ rəng. Aydındır? Yaxşı. Edit colors bildik. Buradan çıxaq, keçirik view görünüş rejiminə. Yəni burada view lent tabına bu hamısında var idi. Buna elə bir görünüş rejimləri yoxdur. Məsələn Word-də, Excel-də olan kimi, məsələn normal, print layout falan belə yoxdur. Sözə burada miqyası artırmaq, azaldırmaq var. Elə burada, orada bir düymə kimi də var idi yadınıza gəlirsə. 100% eləmək. Xətkeş də qoya bilərik biz burada lazım olsa. Xətkeşi göstərmək, gizlətmək. Tor şəklində göstərmək, gizlətmək. Bir də vəziyyət sətrini status barı gizlətmək, göstərmək. Bir də tam ekran boyunca bunu açmaq. Vəziyyət sətri və bu aşağıdakı status bar. Və burada status barda gördüyümüz 1938 vuraq 872 bu şəklimizin ölçüsüdür hal-hazır ki, şəklimizin ölçüsüdür. Bu isə nəsə bir obyekt əlavə eləyəriksə onun ölçüsü olacaq. Məsələn, belə bir obyekt əlavə eləyək. Və görürsünüz, onun ölçüsünü o dəqiqə göstərdi burada bizə. Və mən onun ölçüsünü dəyişirəm, o da dəyişir. Deyəcəm. O isə mənim mausumun, yəni bu kursorun göstəricisinin koordinatlarıdır. Və məsələn, ən kənara gətirirəm, ən kənara deyil bu, biraz belə eləyək. Və ən kənara gətirirəm, görürsən, 0247-dir. İndi biraz yuxarıda qaldırsam, bunu belə görə, ən yuxarı küncündə apab saxlasaq, desək ki, ən başlanğız koordinat aradı, deyəcəyik, sol yuxarı künc. Ən başlanğız koordinat, indi tam belə küncdə tuta bilmirəm, bir-birə qalsın. Ən başlanğız koordinat desə haradır? Deyəcəyik, sol, yuxarı, künc. Bə, bunu indi aşağı mən doğru artırdıqca, görsünüz, bunun y-i artır. Bu tərəfə doğru getdikcə də bunun x-i artacaq. Yaxşı, paint proqramı bu qədər. Sonra nəzəri olaraq hissələri var. İndi onlardan danışaq. Belə bir mətin yer açım.
Biz belirtişi grafik redaktörler neçe yere bölünür? Var raster, raster, vektör, bunu biz proqram təminatında bilirik, fraktal. Rasterin deyirdik minimal elementi nədir? Nöqtə. Pikseldə desə, yəni cavabı düz götürə bilərik. Nöqtə. Qrafiki redaktorlar üç yerə bölünür. Raster, vektor, fraktal. Desək ki, rasterin minimal elementi nədir? Deyəcəyik ki, nöqtədir. Pikseldə görsək cavabları da 10 götürəcəyik. Sonra düşürük. Necə? Yox. O düyüm idi. Düyüm idi. 2.54. Sonra minimal elementi. Elementi. Necə? Santimetr. Yox, yox. Santimetr. Diyom, yəni hər bir ölçü vahidi nəyəsə görə yaranır da. Məsələn, metr nəyə görə yaranır sizə? Addıma görə, yəni bir insanın addımına görə. Diyom da, insanın barmağı, baş barmağının bu hissəsi var. Bu bir diyomdur. Uşaqlar həmişə sual verir ki, mən kimin barmağının yəni, ölçüsü ilə ölçülü bu? Yəni, metr kimin addımı ilə ölçülü bunda? Yəni, təqribi olaraq da, yəni, bax, iki, yəni, bu millimetr olar, santimetr olar. 2.54 metr də indi 100 santimetrdir də təsəvvür elə. İndi onun əli millimetri də var. İndi gör, indi niyə 99 santimetr deyil də 100 santimetr olub o. Bu da 2.54 və insanın barmağı və bu hissəsi ölçülür. Yəni onunla ölçülür. Yəni düyüm odur. 2.54 santimetr. Vektorun minimal elementi nədir? Xətt. Fraktal isə tənlik və yaxud da düsturlarla alınırdı o tənlik və yaxud düstur. Sizcə bunlardan hansının tutumu daha çox olar? Uşaqlar, rastırın. Çünki təsəvvür edin ki, onun hər bir nöqtəsi yer tutur, hər bir nöqtəsi. Amma vektorda bir xətt artıq neçə nöqtə getdi, o bir dənə yer tutur. Hər nöqtəsinə görə buna yer ayrılır, hər nöqtəsinə görə. Ona görə ən çox tutuma malik olan burada uşaqlar rastırdır. Məsələn, fraktalda bir təsvir almaq üçün bir dənə yazıq ki, məsələn, bu x kvadratının tənliyi, qrafiki formasında bir şeydir. Bir dənə tənliyi yadda saxlayır. Da onun hər biri nöqtəsi üçün yaddaşa ehtiyac yoxdur. Bir də rənginin kodu falan. Bunları da bildik. Biraz aşağı çəkin bunu. Sonra belə bir suallar düşür uşaqlar. İndi mən onları yazacağım. Sadəcə qayda kimi yadda saxlayaq. Desək ki, ekranın orijinal ayırd etmə nədir? Orijinal ayırd etmə. Desək ki, orijinal ayırd etmə nədir? Deyəcəksiniz ki, DPI. Desək ki, ekranın ayırd etməsi nədir? Ekran ayırd etməsi nədir? Ayırd etməsi nədir? Buna deyəcəyik nə? PPI. PPI. Desək ki, printer ayırd etməsi nədir? Ayırd etməsi nədir? Buna da deyəcəyik LPI. Bula ilə bu formada da əzbər yadda saxlayır. Açıqlaması. Dot per inç DPI-ın açıqlamasıdır. Pixel per inç o PPI-ın açıqlamasıdır. Line per inç də xətt, yəni hər düymə düşən xətlər də bu LPI-ın açıqlamasıdır. Yəni ölçü deyəydi, yəni minimal ölçü kimi, yəni keyfiyyət kimi bir şey. Tamam. Niyə gecik kimsə? Var orada yer. Hətta orada yer var, orada yerləşə bilərsən. Ha, olar. Yaxşı.
Bundan sonra deyəcəkdik.